Bəli, xoş gördük hörmətli həmvətənlərimiz. Bu günləri də background verilişindən sizin qulluğunuzda yox. Keçən həftə də söz vermişdik ki, verilişimizdə bu həftə çalışaq o taytellər ki gedir, başlıqlar ki gedir bizim verilişin afişində, background verilişin afişində biri də daxili istemardır və usulən istemar nədir? Daxili istemardan biz Azərbaycanlılar məxsusən son illərdə daha artıq söhbət gedir, daha artıq söz danışıyor, daha artıq belə bir məsələyə həssasiyyətimiz yuxarı olubdur. Nədənləri var, səbəbləri var. Təbiətən bu günlərdə mən ittifaqən sosial medianı izləyirdim. Sosial mediada gördüm ki, yenə Təbrizdə, baş kəndimizdə raketlər paylanılıbdır və divarlar yazılıbdır və mərkəzdə oturan hakimiyyətə səsləndirilir bizim tərəfdən, milli fəalların tərəfindən ki, Azərbaycanın istemarına son verin, son qoyulsun və bizim varımız, yoxumuz, mədənlərimiz talan oluyor. Amma belə bir fikrin, belə bir siyasi alanda Güney Azərbaycanda mətrəh olmağı milli fəalların tərəfindən və təbiətən Güney Azərbaycanlıların tərəfindən belə bir terminin və belə bir keçmişə nə qədər dayanır, belə bir tərif, istemar özü təbiətən kolonializm müşəxəs bir tərifi vardır, tarixi bir pədidədir. Amma daxili istemar nədəndir bu günləri bizim gündəmimizdədir? Səbəblər nədir? Tərif nədir? Və biz Azərbaycanlıların nə qədər həssasiyyəti olmalıdır bu məsələnin üstündə? Bu gələn verilişlərdə təbiətən çalışacağıq ki, Azərbaycan üstündə fokusumuz ola, bir background olsun, bir piş zəmini olsun. Bu günləri Sayın Fəxrrux xanım məsəl buradan eşidəcəyik ki, istemarı daxildən danışanda nədən söhbət ediyor və təbiətən necə giriş yapacaqlar, necə giriş edəcəklər mövzuya, vurud eləyəcəklər, əlləri açıqdır ki, mən də sizinlə yol bir olacaq, qulaq asaq Fəxrrux xanımın söhbətlərinə. Əgər vardılar, Fəxrrux xanım da ekranımıza qoşulsunlar. Salamlayan Fəxrrux xanım sizi, xoş gördük. Buyurun, mikrofon sizdədir, eşidək sizdən. سلام دیرم سیزم محبوب بای Salamlar, xoş gördük. تو سالون بله مسئله استعمار و داخلی استعمار ایکیدن مکمل بحث دلر برای اینکه یعنی اگر که داخلی استعمار ورود لیه گرفت بلخ که استعمار اصولا هانسی ساز و کاررارنن بیستر هانسی مکانیزملرنن قباğa gidip ki indi daxili istemardan da olar ki danışaq. Əvvəlin ki bizdə, yəni Azərbaycanda mən bir kitabda ki sonra olar onun üstündə də danışaq. Əvvəl dəfə fikr edirəm oradadır ki bu o da şübhə təkin, sual təkin bəhs olunub. Ki vəqti Mustafidi fikr edirəm Azərbaycanın ustandari Qaydır deyir ki, Azərbaycanlılar Türkdülər, bunlar başdayız filandılar, filan heyvandılar və bu xarab olmuş yöncələri virüs bunlar yesinlər. O Rıza Şah zamanıdır fikr edirəm. Əgər hafızam در واقع yerində ola الان. Amma hər halda oradadır ki o yazar ya yazıcı orada işarə edir bəgər Azərbaycan müstəmləkədir İranda ki siz belə yanaşırsınız Azərbaycanla. Yəni o zaman əvvəl dəfədir ki fikir edirəm ehtimalən bu tarix növis şayad çox qabaq yəni Michael Hatcher bilirsiniz da bir müverrixdir ki aslında bir kitap yazıb internal kolonyalizm, istemar daxili və onu İngilis və Slet fikirlərim üstündə bəhs eləyib ki istemar daxili yəni nəminə. Ona da çox tənqidlər oldu ki sən eləyə bilməzsən bu istilahi və belə sadə və rahat işlədəsən. Amma hər halda fikr edirəm ki bu Azərbaycanlı ki bu kitabı yazıb ondan qabaq bu istilahi işlədib, montaj şübhə təkin. Yəni belə amar, ərqam filan gətirir, vəli sonra sual təkin soruşur ki, aya Azərbaycan müstəmləkədir İranda bizim xəbərimiz yoxdur. Amma əlan görürsünüz ki, Azərbaycanda və başqa bölgələrdə hamısı bu nəticə yetişiblər ki, daxili istemarla ya müstəmləkəçiliyi ilə
bunlar muvacihdiler ve gerek ondan berhord eləyərlər. Hər halda məsələ budur ki, bu istimar nədir? İstimar bilirsiniz modern halətində, modern şəkildə bu qərbi ölkələrlə təmsil olunur ki, ayaq basdılar Kristof Kolombun zamanından, yəni 15-ci əsrdən təqribən dünyanı fəth elədilər, yəni Amerikanı özləri demişkən kəşf elədilər. Halbuki Amerika orada özünə görə əhalisi var idi, adam yaşayırdı orada və kəşf eləmək bir çox qeyri-elmi sözdür. Və Afrikanı, Amerikanı, hər yeri bunlar fəth elədilər. Vəziyyət bir cür olmuşdu ki, dünyada məsahət sahəsində, ərazi sahəsində ondan در واقع 9'u bunların əlindeydi. Bunlar tutmuşlar, yəni qərbi ölkələr. Və mərahili də müxtəlif mərhələlər başdan keçirdilər. Həm qərbi ölkələr, həm o ölkələr ki, bunlar istimar eləyirdilər. Məsələn, bilirsiniz də kapitalizm, kolonyalizm, rasizm və imperatori qərbi ölkələr bunlar əl-ələ verib... Emperyalizm, yəni o saydıqlarınızın içində tərif olunur. Emperyalizm əvvəl mərhələdə emperyalizm yox idi, kolonyalizmdir fəqət və imperialist dedilər dövlətlər. Yəni çox belə imperatori dövlətlər. Məsələn, əvvəl bilirsiniz, fikir edirəm Portugal idi, Hollanda idi, sonra İspaniya, sonra savaş getdi. Britanya çün bəhri navqanları çox güclü idi, onları hamısını meydandan çıxartdı. Özü qalib gəldi hamısına və sonra Fransa və sonra bilmirəm İtaliya, hətta Alman ki Namibiyada bir genosayd elədi, qətliam elədi və sonra çoxları bu nəticəyə yetişdilər ki, bu qətliam və bunun baxışı usulən yavaş-yavaş onu çəkdi faşizmə tərəf. Yəni rabitə görürlər faşizmin arasında və o genosayd ki bu Alman Namibiyada gördü və səsində çıxartmır. Və əlbəttə holokaustda. Hər halda mənzur o mərhələlər ki, qərbi ölkələr başdan keçirdilər, kapitalizm ilə hər halda bağlıdır. Və əvvəl mərhələ bilirsiniz, mesela merkantilizm deyirlər ya ticari kapitalizmidir ki, oradaki getdi Afrikaya, Amerikaya falan öldürürdü, münzəm elirdi özünə, o torpaqları ki əlindən gəlirdi ya nə deyirlər, mühacirnişin yollayırdı oraya, yəni öz cəmiyyətini göndərirdi, orada onlar sakin olurdular və sonra da xam malın üstündə der vaqa, əsas xam malın üstündeydi ki, bu xam malları bunlar istixrac edirdilər, bilmirəm qızıldı, noğrədi, hər nəminə ki orada var idi, göndərirdilər öz torpaqlarına, öz məmləkətlərinə. Və məsələ budur ki, sonra da kölələr, yəni kölə eləmək başlandı. Məsələ budur ki, kölə elədilər bir millətləri, xüsusən bu qaradəriləri və onları göndərirdilər genə öz ölkələrinə ya elə öz orada məsələn bunları sadir edirdilər buradan ora, oradan bura və bunlar əkinçilik edirdilər müntəha kölə halətində, nə bir azad insan təkin. Bu məsələ budur ki, pəs iki mərhələ bu cürü keçdi, yəni ticari kapitalizm və sonra liberalisti kapitalizm və cəlbdir ki, biz deyirik liberalisti, واقعا ایدئولوژی لیبرالیستیدی یعنی آزاد رقابت و اگر بازارlar açıq olar. Amma siz görürsünüz ki köləlik var və bu həmişə qərbi ölkələrdə və bunların double standartları der vaxtı varmış ki özlərinə əgər bir şey bəyənirlər düşmana ya o millətlərə ki onları aşağı görürlər, onlara bəyənmirlər. Sonra da axır mərhələ emperyalist mərhələsidir ki, biz 19-cu əsrdən başlanır təqribən və bilirsiniz o yekə savaşlar da ki, əvvəl dünya müharibəsi və ikinci dünya müharibəsi, bunlar hamısı bunların rəqabətinin üstündədir. Yəni Alman, Fransa, İngilis, Amerika özünü çəkib kənara, vəli ikinci dünya müharibəsində Amerikada دخالت eləyir və Almanı در واقع və Japoni şeylərdə çox pis halətdə bomba atomla mücazat edir. Hər halda bu emperyalist mərhələsi ki yetişir, در واقع bizə də bunların gücü
daha yetişir. Yani eğer ki o biri ülkelere bunların güçleri ile o merkantilist merhalesinde, ticari merhalesinde ve liberalisti merhalesinde, yani 4 takriben əsr, 4 qarn onlara güçleri yetişir. Şərqdə vəziyyət biraz farklıdır. Hində əlbəttə ki İngiliz ayağı açılıb, amma Osmani bir güclü imparatoridir. İran özü Məmalik Məhrus Qacar bir güçlü به اصطلاح امپراتوریdir. Güçlü منظور hər halda özünü idarə eləyirdi və iqtisadi xodkəfadır. O mənada ki özü eləyə bilir ki öz iqtisadının öhdəsindən gələ. Amma yavaş-yavaş biz görürük ki Rusiya da bir imparatoridir ki o məntəqədə şey olur, suud eləyir در واقع, gəlir üstə و bu امپراتوری ایرانdan ya Məmalik Məhrus Qacarla çox məsələ tapır. O yandan rəqabəti var İngilis ilə və o yandan da imparatoriya Osmanını görürük ki o da mesela vəziyyəti yavaş-yavaş pisəlir. Və sonra məsələ budur ki biz bu mərhələdə در واقع bunlarla çox رابطəyə giririk. Ondan qabaq rabitəmiz təqribən cəninidir, çox belə پیشرفته deyil, inkişaf tapmayıb. Amma emperyalist mərhələsində biz də bir cür در واقع deyə bilərik ki نیمه مستعمره, yəni yarı koloni oluruq. Kamilən müstəmərə ya müstəmləkə olmuruq, amma yarı koloni oluruq. Hətta Osmani ki در واقع o qərbi ölkələr eləyə bilirlər ki مثلا Erməniləri, Məsihliləri, Yahudiləri yox, bəli o başqa millətləri, Yunanlıları təhtülhimayə elan edirlər. Və bu yəni ki o sovereign dövlət ya o مثلا müstəqil hakimiyyət ki eləyə bilir öz torpaqlarında təsmin tuta, Osmanlıda da zəifləşib. Bu bizim vəziyyətimizdir və o 2. Dünya müharibəsindən sonra siz bilirsiniz ki istiqlal savaşlar başlayır çox yerlərdə və anti-istimari ya zidd-istimari mübarizələr aparırlar və dövlətlər ki təşkil tapır, به اصطلاح adları budur, bunlar anti-istimaridirlər ya به اصطلاح post-kolonialdirlər, yəni istimardan sonra bunlar müstəqil dövlətlərdirlər. Amma elə buradan da در واقع o cədid termlər başlanır. Çünki bu məsələn İranda siz görürsünüz ki biz heç zaman واقعا bir sovereign dövlət tapmırıq. Yəni ələ gətirmirik. Qacardan sonra əlləşirlər, məşrutə inqilabından sonra əlləşirlər ki bir به اصطلاح konstitusyon İranda təşkil tapa, məclis ya parlament در واقع təşkil tapa. Hər halda bunlar olmur, şikəst yer. O qüvvələr ki gərək bunları cəhət verələr, bunları teorizə eləyərlər, bunlar yoxdurlar. Və əgər ki məsələn bu 4 dənə imperatoriya ki o məntəqədə var, yəni Rusiya, Hind, Hindistan, İran, Osmani, bunlara baxaq, görürük ki Hindistan ki kamilən müstəmləkə olub İngilisə, dili də hətta rəsmi dili də İngilisiyə təbdil olunub. Rusiya Tatarlarla, Moğollarla savaşıb, onlardan sonra Ruslar در واقع dövlətə hakimdilər. Dilləri Rusdir, dəstgah dövləti Rusi danışır və istimar çox şiddətli vəziyyətdə o mesela millətlər ki orada yaşayırlar, oranın üstündə emal olunur. Vəli hər halda bir həddəqəllərdə onlar danışa bilərlər öz dillərini. Məsələn, baxız Türkiyə ədəbiyyat falan orada tolid olur. Sonra Osmani və İran bir dənə tənaquzda yaşayırlar. Yəni nə müstəmərə kamilən olublar ki, məsələn İngilis dilini tutarlar ya Fransa dilini tutarlar və nə kamilən müstəqildirlər və o tərəfdən də bir ayrı tənaquz var bu dövlətlərin içində. O da budur ki, bunlar neçə millətli bir imperatorilardılar, amma Rusiyanın xilafına bunlar öz dillərini orada qorumayıblar, hakim eləməyiblər. Çون burada neçə millətlidir, hamısı müsəlmandırlar, ərəbi çox rayizdir, farsi rayizdir və Türki də əlbəttə rayizdir, vəli o güc Türkidə yoxdur ki, milləti tərif eləyə, bir hüviyyət verə onlara.
بنابراین bir تناقض var ki çok cankah به قول معروف bilmiyorum Türkçesini olur ولی çok cankah تناقضدی ve mesela bizim ziyalılar buna aslen fikir vermirler ve illeti de o mesela vəziyyətdir ki orada var. Yani mesela Osmanlı'da her halde o elit ki hakimdi ora, onlar bir ayrı aslen xislətləri var. Belə deyək. Yəni başa düşürlər tez ki gərək, çünki hər halda Avropaya çox yaxındırlar, teori oxuyurlar, kitab oxuyurlar çox və mühəqqqiqləri zatları işləyirlər və çox tez təşxis verirlər ki bu savaşda bunlar gərək məsələ millini də həll eləyərlər və başlayırlar ki öz milli dillərini qorumaq və onu əslən yavaş-yavaş gücləndirmək. Amma Qacarda belə şey yoxdur və Farsi çox güclü dildir. Həm mesela nə deyirlər, ədəbiyyat dilidir, həm dəbirlərin dilidir, həm katiblərin dilidir, həm yazarların dilidir. Çoxları bu dildən rahatdırlar və yazırlar. Və Furu xanım, bu dilin şey olmasın, yəni bəhsiniz davamlı olsun. Mən özüm tolcih olmağa görə dil İsraqçerində güclü bir dildir ya divan dili olduğu yerdə bir güclü dilə təbdil olubdur. Yəni eləyə bilib divan dili olsun, kitabət dili olsun dərbarda. Yəni dərbardan gücünü alıb güclü dil olub ya İsraqçer olaraq bir güclü dil tərif oluna bilərdi o zaman. Mən fikir edirəm, əgər ki bu tarixlərə biz inanaq, در واقع bu yavaş-yavaş bəzi məntəqələrdə ayaq tutub və güclü olub bu dil, vəli Qacarlar bunu özləri güc veriblər. Yəni qoyublar azadana ki bu dil güclənə. Və illəti də elə o təsahül və təsamuhdur və inki neçə millətlidir bu məmləkət və bunların əlaqəsi, Osmanlılar da əlaqələri yoxmuş ki öz dillərini در واقع hakim eləyərlər. Bu da qayıdır o ideoloji ya o nasyonalizm ideolojisine ki biz bu məntəqədə həm Osmanlı həm mesela Qacarlar çox gec bu məsələyə vaqif olduq. Çون deyirəm imparatori halətində və o fişar ki var xaricdən şayad səbəb olmuşdu ki bu məsələyə çox fikir verməyərlər. Çون fişar İngiliz tərəfindən, Rusiya tərəfindən, Osmanlı özü neçə tərəfdən fişar altındaydı və nasyonalist şayad yaxşı yol bunlara nəzərə gəlmirdi. Amma məsələ budur ki bir şey ki biz mesela usulən solda məsələni biz az tutmuşuq. Budur ki tamam bu iqtisadi siyasi pratiklər ki Avropada oldu. Bunlar vaqiət budur ki teori şaludələri var idi, teori əsasları var idi. Yəni bunlar hətta din bunlarda təfsir olundu. Bilirsiniz də yavaş-yavaş mesela savaşlar getdi, katolismə, protestanizm çıxdı. Bilmirəm, katolism onları təkfir elədi, bunlar onları təkfir edilər, 30 illik savaşlar getdi. Bəli, hər halda yavaş-yavaş bu konsept qoydular ortaya, məfhum pərdazi bir istilah elədilər məsələni. Dünyanı tövzih vermək və inki bu insan bir istilah məqamı nəminədi, din sahəsində, dünya sahəsində və bu savaşlar ki orada getdi, yavaş-yavaş milli məsələni ortaya çəkdi. Yəni, vaxtı siz Avropaya baxırsınız, əvvəl budur ki, bəli, biz hamımız adam və Həvvanın uşaqlarıyıq, mesela şahların məsələn şəkilləri kilisalardakı yox idi. Məsihin məsələn şəkili var idi. Bəli, yavaş-yavaş bunlar Rönesansdan bir yana, yəni 14-15-ci əsrdən bir yana bunlar başladılar ki, əcdadların dini təfsirlərdən ayırdılar. Və buna yol verdilər ki bizim əcdadlarımız, məsələn biz bir nəsl, bir əcdaddan dəyirik, bir cəddən dəyirik, neçə cədd varmış. Və yavaş-yavaş Ermənist mesela şey oldu, Fransavilər başladılar ki hətta Toratdan özlərinə əcdad düzəltmək və bu məsələ, hətta bunların filsufları çox bu məsələlərə qatışdılar. Rasizm ya irqçılıq çox gücləndi və o maarifləşmək dövrəsində ya mesela aydınlıq, dövrə roşəngəri ki 16-cı əsrdir, biz görürük bunların filsufları yavaş-yavaş çox nicadpərəstanə, çox irqçılıq در واقع halətində qabağa gəlirlər və hər biri əlləşir ki öz millətin, öz adamın در واقع mərkəzə qoya.
و فرانسەدا da belədi, Voltaire da belədi, Kant به ویژه çox bu məsələyə mesela əhəmiyyət verir. Və bilirsiniz ki, az İtalyanın Rönesansı əslən bundan başlayır ki, Müsəlmanlar və Türklər ve ویژه Osmani ki Anadolu'dan mesela yetişip Balkan'a, Balkan'dan yetişip Avrupa'ya, bunlar bundan çok korkular ve bu düşman düzeltmek özleri mesela bunlara çok şey verir, çok teori təğziyəsi verir ki oturaq bunun üstünde fikirləşək. Və bunlar bu nəticə edirlər ki, protestanlar və katoliklər insandırlar. Yəni bir proses islahat edildiğini ki, əgər Avropada təkvin tapıb formalaşıbdı, onun təqabül Avropanın Bizans şərqin İmperator Osmanlı ilə təqabülünün çox nəqşi olubdu sizin söhbətinizdən bilir. Bəli, dedim Shakespeare-də siz Türk məsələsini görə bilərsiniz, bilmirəm, mesela bu şey o məqalədə ki mən yazdım Hegel'də görə bilərsiniz, hamıda. Yəni bu qorxu var və bu qorxunu bunlar teorizə edirlər. Otururlar və danışırlar ki, bəli, sonra bu təfahüma yetişirlər ki, protestan və katolik hər ikisi insandır. با هم توافق الیرlər. حالا که مثلا امپراتوری عثمانی و ایران bu توافق yetişmirlər ki, Şia və Sünni ikisi də insandır. Biz gəlirik مثلا bir vəhdət eləyək ya bir ideoloji vahid qoyaq. Vəli bunlar o nəticə yetişirlər ki, protestan və katolik hər ikisi də insandır. Bunlar üçün ağıllıdırlar və bu məzahiblərin əshabi bunlar insandırlar. و اینکه بولار پلیس دیلر پلیس اون معنادا که siz şəhər dövlət təşkil verəsiniz, etnos dərsiniz. Etnos yəni o millətlər ki fəqət yaşayırlar, vəli bir hədəf, mesela vala hədəfləri yoxdur. Amma polis Ərəstudan bunlar tutublar, Yunan bastandan tutublar. Budur ki biz istəyirik şəhər dövlət özümüzə düzəldək, bir disiplinimiz olsun, bir fəlsəfə. Polis demək yəni intizam vermək, nəzm vermək. Bəli. و Osmanlı'daki o mesela şeydi de o xətər çok güclü xətərdir. Və bundan sonra bunlar yavaş yavaş در واقع o 9-cu əsrdə sərmayədari ya kapitalist da bunlarla در واقع qabağa gedir. Məsələ budur ki bu solçuluq İranda xassa və o biri ölkələrdə də hətta bu məsələlərə çox yanaşmırdılar. Alan çox ciddi məsələ, alan çox yeni məsələ budur ki biz gərək bu ideolojilərə də baxaq. ki bu kapitalizm nə cür rasizmlə, nə cür emperyalizmlə, nə cür imperial dövlətlərlə, nə cür bərdədarı ilə bunlar əslən usulən qabağa getdilər, inkişaf tapdılar. Halin ki siz vəqti o iqtisad siyasi nabt به اصطلاح ona deyirik, çox belə pure iqtisad siyasini oxuyursunuz. Məsələn bunlar çox azdır içində. Amma yavaş yavaş indi təvəccühat در واقع gedib bu səmtə ki biz bunları da bərcəsdə eləyək və görək ki, qərbi ölkələr fəqət öz işlərində inkişaf tapmadılar. Bunlar hamı dünyanı در واقع yedilər ta inkişaf tapdılar və bunların ideolojik əsasları vardı, teorik əsasları. Ən başda əvvəliyyə ki deyilər, oradan istehsal olunan xam maddələrdir və siz söhbətinizdə işarə edirsiniz. Hindistan'da ədviyyələrə rəhm eləmirlər, ədvacata rəhm eləmirlər. Bəli və insanlar özləri kaladan da kala, yəni kölə kala da deyil. Kölə kaladan da در واقع aşağıdır ki sənin canın, malın, ailən, hər şey həlaldır در واقع o adam ki səni saxlayır bərdədara. Biz yetişirik o 19-cu il. Eləyə bilərik ki, mesela gələcəkdə yavaş-yavaş hər mərhələni çox mesela müfəssəl adam deyək ki, mesela liberali mərhələ nəmin idi, merkantilist mərhələsi nəmin idi, emperyalist mərhələsi nəmin idi və biz hardaydıq o zaman. Mesela bu deyək ki, biz geri qalmışydıq. Əgər bu cürü olsa, məsələn, qızıl dəriləri biz gələk deyək ki, onlar çox geri qalmışdılar. در حالی که o cür deyilsiz, vəqti onların tarixini məsələn oxuyursunuz, görürsünüz, onlar özlərinə bir adabları vardı, bir mənasikləri vardı, bir yaşam tərzləri vardı, çox ekolojiki. Yəni təbiətə qardaş deyirdilər, bacı deyirdilər, bilmirəm, məsələn çaya deyirdilər, bacı, bilmirəm, bəzi heyvanlara qardaş deyirdilər və əndazə tanıyırdılar, nə hədd biz təbiətdən istifadə eləyək ki, o xarab olmuyor. Və ittifaqən Toruq xanım, modern dünyada əlan qızıl dərilərin söyləmi, diskursu, hələ əlan liberal dünya gəlib, qərb dünyasının özünün tərəfləri vardı, yaşıl partilərdən söhbət gedir. Amazonu qoruyanlar onlardılar, etiraz eləyirlər, əgər vardılar, azdılar da. Yəni siz təsəvvür edin, tarix elə bil yenidən onların keçmişdə
əgər ağır durumda oldular, qətlama məruz qaldılar, bu günləri bir söyləmlə o bumilər ki, Amazonda yaşayırlar, bunlar deyirlər bizim akarsularımıza dəyməyin, bizim meşələrimizə dəyməyin, bizim varlığımıza toxunmayın. Qoyun biz bir təbiətlə yaşamışıq, təbiəti də incitməmişik, təbiət də bizi incitməyib, bizi qidalandırıbdır. İndi siz təsəvvür edin, məsələn, İsveçin özündə Yaşıl Parti yaranı Almanın özündə və təzədən hələ bunlar başlayırlar deyirlər ki, təbiət qorunmalıdır. Yəni o qızıldərilərə işarə elədiniz ki, əsas elədiniz bunu işdə deməliyəm. Buyurun. Bəli, mən elə hələ çox mesela düşməyək, bəhsimizdən uzaqlaşmayaq, bəli bu sözünüz kamilən düzdür. Yəni vaxtı siz bunların tarixini baxırsınız, oxuyursunuz, bunların rəhbərləri dəyişməlidirlər, rəhbərləri hər neçə il. Yəni məsələn demokrasi ki burada belə biz onun üstündə təkid zad eləyirik ki, qüdrət gərək mütəmərkəz olmuyor, rəhbərlər gərək dəyişələr, şura gərək ola, parlament gərək ola, orada varmış. Yani vaqti siz bu tarixləri oxusunuz, bir dənə mesela çox böyük filsuf var ki, tamam bu məfahimi gedir və təbarşünasi bir istilah eləyir, onun nə deyirlər, rişələrin kökün tapır, elə qızıldərilərin camiələrində və sonra o qərbi filsuflar ki, etiraf eləyiblər özləri ki, nə qədər bunlardan ilham alıblar bu çox məsələlərdə. Hər halda bəli bu aqressiv kapitalizm, bu aqressiv qərbi ölkələr, aqressiv kolonializm ya istismarları bunları vaxtən o nəticə edir. Əlbəttə ki, həmişə stressləri var, istirabları var. Çünki hakim olmaq usulən çətindir və bu savaş ki, bunların içində, özlərinin içində varmış, həm milli halətdə, həm beynəlmiləl halətində çox ciddi varmış və əlan da gördünüz o gün biz məsələyi Euro-Whiteness ya bu Avropa Birliyinə biz çox işarə elədik ki, indi də bir istismari vəziyyətdə hələ də var və nə cür məsələn hədd qoyur ki, kim gələ qoşula, kim gələ qoluşulmaya, hətta bir ölkə ki, məsələn Avropada yaşayır, Türkiyə, məsələn ona hədd qoyur ki, sənin haqqın yoxdur, gələrsən çünki bərbərsən, müsəlmansan. Hələ sağ qüvvələri belə deyirlər. Bəli, bu mentalitə mənzurumdur ki, var. Və siz baxız bu 19-cu əsrdə biz yavaş-yavaş görürük ki, mesela insanlar biyolojik halətlərində kamilən qızavət olunurlar və ağlar üstündürlər. Və hər kəs ki, ağdır o mənada ki, bunlar tərif edirlər, bunlar aşağıdırlar, bəzilər əslən insan deyirlər, heyvan dərəcəsindədirlər. Məsələn, qərədərilər, bilmirəm, məsələn, qızıldərilər deyirlər, bunlar uşaq halətdə yaşayırlar, uşaqdırlar, əslən ağırları kəsmir, o yüzden mesela o paternalist ya o pedersaları ki biz gərək bunları mühafizət edək, sonra da milyonu qırdılar. Vəli fəlsəfədə ya o teoride ki bunları biz gərək gözətdiyək, qoruyaq, çünki bunlar təbiətə çox yaxındırlar və bu aşağı mənada. Ya bunlar feminindirlər, qadın halətləri var bunlarda, çünki çox yumuşaqdırlar məsələn və qüdrəti tanımırlar, belə şeylər. Sonra yetişirik bu biyolojik təsviri ki, mən o məqalədəki yazdım o kitabımın üstündə. Orada da bəhs elədim ki, Haitidə zotda, məsələn, nə cür ittifaqlar düşdü və Hegel özü bu elmi, istilah, rasismlə müqabilə elədi. Vəli axırda özü o rasismə qail oldu, o ırqçılığa qail oldu. Və mesela şebhe elmi konferanslar qoydular. Cəlib budur ki, bir yeni kitap çıxıb cədidən İranda, yox, xaricdə çıxıb. O da budur ki, hətta Qacar nümayəndələri ki, gedirlər bu konferanslarda şirkət edirlər, Osmanlı nümayəndələri gedirlər, orada şirkət edirlər. Bunlar əlləşirlər ki, öz biyolojik, bir cür özlərinin ağlara yaxın görsədələr və bu biyolojik rasisma vaxtən inanıblar. Bilirsiniz, məsələ, yəni faciə oradadır ki, çoxları inanırlar ki, bunlar üstündürlər və bunların jenlərində məsələn bətər şeylər yatıb və belə şeylər. Hər halda biz burada görürük ki, bu vəziyyət ki, qabağa gedir, yəni elə dedim istismar, rasizm, nasyonalizm, belə şeylər bizdə əslən məfhumi tanımırıq bu məfahimi və bilmirik ki, bunlar yəni nəminə. Hətta məşrutə dövrəsində çox məfahim ki, mesela varid olur. Vaxtən o savaş ki var din və mədəniyyət arasında
bunlar itirlər ya bir ayrı məna hətta özlərinə tuturlar. Və usulən bu Qacar, mesela Məmalik Məhrus Qacar, bunlar heç biri o ziyalılarımız ki neçə dəstə olublar. Bəzilər xub fəqət istismara fikir verirlər, çün İngiliz, Rusiya, İranı mesela o imparatorluğunu didirlər, tökürlər, heç zat qalmayıb və İran rəsmən nimi müstəmirə hesab olunur o zaman. Çoxları buna mesela təmərküz eləyiblər, fokus qoyublar və inki biz nəcür bu vəziyyətdən gərək qutaraq. Bəzilər mesela liberal düşüncələri var, çoxları sosial demokrat düşüncələri var, çün Rusiyaya yaxındılar ya Azərbaycan, Şimali Azərbaycanda mesela yaşayırlar, ya bilmirəm mesela Osmaniya yaxındılar. Və bəzilər də çox ciddi Qacarlar, bəzi şahzadələr Qacarda mesela oturublar və bu məsələyə fikir verirlər ki, biz nəcüri nasionalizmi burada gərək şeyləyək, düzəldək der vaxtı. Və o məsələ mən dedim budur ki, burada bir məfhum yoxdur ki, məsələn biz... Furqan xanım, siz bir körpü vuruyorsunuz mən əsas edən söhbətlərinizdə, o da budur. Nationalitinin, yəni o milliyyətin, ya ağdərililərin iqtisadi siyasi mənzərdən müstəmləkə bir tədad ölkələri istismar edirlər. İqtisadiyyatla siz kilisanın orada olan o dində reforma işarə edirsiniz ki, bunlar hamısı bir-birini lanse edirlər, support edirlər və biz məzmunda qərbi ölkələrin istilatından eləyə bilirik, söhbət eləyək ki, nə cür eləyə bilirlər müstəmləkə ölkələr əldə etsinlər və onları qarət etsinlər və nihayətən ən başlayan əvvəliyyə də oradan yaranır. Amma ki, əsas edəyəm, siz körpü vurdunuz, bu nədir? Yəni, bu ləhsə bəhsdə ki, İranda nələr baş verir və İranda bu nationality, o deməyək farsçılıq, İran mehvərlıq, yəni İrancılıqdan söhbət gedir ki, buradadır biz indi reysizmi burada eləyə bilirik, məncə tərif eləyək ki, gələn bölümlərdə şahid yetişə bilər. İqtisad siyasi nə mənzərlədir və bu özündən qıraqda hansı ölkənin baskısı ya hansı deyirlər o haşiyəyi imperializmdən əgər söhbət edəsiq, məsələn, tezar dövlətindən ki, mudam müahidələr, mudam imtiyazlar ki, İran dövlətindən alır o zaman ya Qacar, Məmalik Məhrus Qacardan ya ondan sonra və sonra Rızaxan dövrünə. Əsas eləyəm ki, siz gəldiniz İrana yetişdik bölümləri bəhsimizdə. Təbiətən mən əsas eləyəm gələcəkdə bu məsələlər çox da açılmalıdır. Yəni bir saatda fikir eləməyəm bu verilişlərdə biz eləyə bilər ki, bütünlüğündə bu məsələni yazsaq. Yenə də siz təsmin tutacaksınız ki, elə İranın öz üstündə durmağımız necə tələb edər ki, söhbət eləyək. Biz istəyəm söhbətimizi kəssin. Fəqət istədim ki, tamaşaçılarımızla bir araya qoyaq ki, hardan gəldik və hara yetişdik. Buyurun. Neçə dəqiqə vaxtımız var? Mən bunu biləm. Yarım otağından əgər desələr, fikir eləyəm bir 20 dəqiqəyə bir ruh zamanımız var. Buyurun. Bəli, məsələ budur ki, mən istədim deyəm ki, əgər siz çox qəşəng xülasə verdiniz, xülasə elədiniz. Məsələ budur ki, biz məmulən məşğuluq bu iqtisad siyasiyə ya usulən iqtisadiyyat və siyasət və inki bəzi məsələlər ittifaq düşür. Biz adətimiz var, məsələn, empirizmdən danışaq, istismardan danışaq, bilmirəm, belə şeylər, ən başda sərvət, ən başda əvvəliyyə. Amma o ideolojik payələr, o teorik payələr, hətta o fəlsəfi baxışlar ki, Avropa onun kolonyalizmi, onun istismari, onun emperyalizmi, onun o mesela nə deyərlər, rasisti biyolojismi, yəni biyoloji olur məbdə və payə və əsas ki, onun üstündə əslən dünyanı bunlar tozih verirdilər bir zaman və indi də ayrı cür o məsələni در واقع piyadə edirlər. Məsələn, budur ki, siz bunlara gərək bir təvəccüh eləyək. Yəni ki, bunlar vaxtı Afrikaya getdilər, nə ideolojiləri var idi? Vaxtı ki, bilmirəm, Latin Amerikaya getdilər, nə ideoloji ilə getdilər? Nə cahanbini varları idi, nə cür milləti baxırdılar? Və məsələ budur ki, böyle Edward Said ya şərqşünası da deyir, bunlar məsələləri o dərdir ki, bizi fəqət qarət eləsinlər. Məsələ budur ki, səni obje təkin baxır, yəni hətta insanları obje o mənada ki, səni mütaliə edir ki, sən kimsən?
Sen ne cür dünyanı başa düşürsen, ne kadar bunlar bizim mesela Müslümançılığımızın üstünde işleyipler, ne kadar İslam'ı bunlar özlerine hell و فصل veripler, tozih veripler ki İslam yani nemine kitaplar yazıplar. Bizim mesela kültürümüz neminedi. Yani biz obje olduk yavaş yavaş. Ve o oryantalizm ya o şerq şinasi gitti bizi obje eledi ki fakat mesela dedim bu değil ki ben seni müstemir eləyəm, nime müstemir eləyəm, yarı müstemir eləyəm. Mesela budur ki sen insanları da istəyirsən ki müdiriyyət eləyəsən. Bunların zihnin, bunların kültürün istəyirsən müdiriyyət eləyəsən. Aslında düzeldəsən, yeniden düzeldəsən bir şey. O yüzden pes o zihinsal sahəsi, o istilah kültür sahəsi çok ehemmiyeti var. و اونا گره çok adam اهمیت vere, çok kıymet vere. Pes biz vaqti ki mesela Avrupa'yla çok ciddi halette üzberiz oluruq, mesela bizim karşımızda durur, İngiliz'i görürük, o taraftan şeyi görürük, Rusiyanı görürük. Rusya özü nasyonalizmin düzeldiği bir şekil verip ve ittifaqen Qərbi ölkələrdən çox unsurları alıp vaqti ki siz oxuyursunuz ki bunlar ne kadar savaşıblar ki biz gərək ya Qərbi yolu gedək ya inki gərək bir xas Rus yolu gedək və usulən biz özümüz Aryayı necaddanıq ya dəyirik belə şeylər. Görürsünüz ki bunlar da der vaqa nasyonalizmlərin düzəldiblər və bir dərkləri var özlərindən. Yəni bir fahimiyə sahibdirlər ki mən kiməm, harda durmuşam və nəyə istəyirəm əl tapam. Ama vaqti biz mesela İran'a yetişirik ya Osmanlı'ya yetişirik bu ideoloji çok ne derler derbi dağındı yani yoktu aslen ve munsacim değil çünkü imparatori özün aslen o ziyalıların eline vermeyip filsufların eline ki bunlar bir dastgah ideolojik düzeldeler, dastgah felsefi düzeldeler. O yüzden vaqti ki der vaqa İran'a biz gelirik görürük ki elə Avrupa her nə ki tolid eləyib o aryayizm ve o şeyler ki bunlar dil üstünde der vaqa koydular. O bir tane çok güçlü şey var. William Jones, Sir William Jones. Bu bir çok mühim adamdı mesela oryantalizm mebahesinde, şerqşinasi mebahesinde ki bu təqribən 18. əsrdə şey tapır. Bir seri şəbahət tapır sanskrit dilin və Avropa dillərinin arasında bir seri şəbahətlər tapır. Baxız, yəni belə dili qoyur bir tərəfə, sanskrit də qoyur bir tərəfə bu hindi dili. Deyir ki, bunların arasında bir şəbahətlər var və onların içindən o məruf teori ki, Hind-Avropayı der vaqa nəzəriyyəsi. Bəli. Ki bu bir ailədirlər bunlar və bunlar o böyük mühacirəti eləyiblər ki, heç vaxtən əsər yoxdur. Siz alan hər yerdə internetdə baxarsınız, bu teoriyalar var. Yəni mən qalmışam ki, bunlar hardan gətiriblər, hətta bu huş məsnuiyə falan da bunlar təzriq eləyiblər. Və bəhs eləmək də bunlarla olmur. Huş məsnui dedi, yox belədir. Yəni bir faktdır görür bunu. Ki bu muhacirət əncam tapıb, bunlar kim imişlər bu aryaylar? Bunlar der vaqa bir Asiyanın qərbində bunlar yaşayırmışlar, Yunana çox yaxın olmuşlar. Bu cüri Yunanı təsahüb eləyirlər. Qalın ki o dəfədə dedim ki Yunanı çoxları deyirlər ki Asiyaydı əslən Yunan. Yəni bizə çox yaxındır, Türkiyəyə çox yaxındır, bilmirəm. Misrə çox yaxındır, ta məsələn Amerikaya, ta İngilisə. Vəli hər halda bunlar bu teorilərlə bunları özlərini eləyirlər, yəni təsahüb eləyirlər. Və sonra bir cür İranizm der vaqa bunun içindən çıxır yavaş-yavaş. Çün Perslər ya Farslar qədim mənzurlarıdır, o imparatori ki varmış. Onlar da o mesela necaddandılar və bunlar hamısı birdirlər. Və yavaş-yavaş bu ideoloji ki mesela fərahəm olur, şəkil tapır. Bu İranizm ya bu Farsgirayı der vaqa özün mərifət şinaxti halətində ya epistemolojik halətində özünə bir nə deyirlər başqalıq ya digər der vaqa düzəldir
ki özün o öz qonşularından, elə baxırız Yunan olur Avropanın məsələn cəddi, Aryai insanlar olurlar Avrupayların cəddi ki Asiyada, Qərb Asiyada yaşayırlar. İran'da ya o mesela Aryai necat ki varmış burada bunlar iddia edirlər. O da özün Avrupaya yaxın görür o halətdə. Çünkü biz sizinlə bir dilimiz varmış və yaxın Fəxur xanım, yaxın görək ya yaxın istəyi görə, yəni çox bir-birindən fərqlidir. Mən fikirlərimcə yaxın istəyi görə və özünü ora yapışdıra. Ya da belə bir buyurun. Bəli, istəyir yaxın görə. Çünki siz görürsünüz ki, məsələn adı kimdir bu? Furuqi, Muhammed Ali Furuqi. Vəqti bu məsələn danışır, nə qədər aşağı etimadlı nəfsinə Avropanın qabağında bu kitab ki yazır, kamilən bunları münəkiz eləyib ki, nə qədər bunlar arzu edirlər ki, onlara qoşularlar. Elə bil ki, onlar bizim qohumuzdular, familimizdiler. Biz onlardan uzaq düşmüşük. Biz burada və Şah da beləydi, Muhammed Rza Pəhləvi də beləydi. Yəni danışır deyir biz elə bil ki, Xavərmiyanənin suisiyik biz. Və vaqən deyir, yanlış olub biz burada. Əsən bizim ölkəmiz buradadır. Yəni bu təvəhhümdən də o yana bu əslən bir xodbərtərbiyiniyə çox pis halətdə bunlara təzriq eləyir ki, görürsünüz bu məmləkəti nə pis günə salıb. Və sonra bu məsələ budur ki, bu təqabül mərifətşünasانه در واقع bunları öz qonşularından eləyir, uzaqlaşdırır. Yəni Türklərə yaman demək, ərəblərə yaman demək, İslamı pisləmək. Halin ki bu mütaliət... Bütün o millətlərdən özü üstün görmək. Mən əsas eləyəm ki, reisizmin payələri qurulur yavaş-yavaş. İrançılıq, farsçılıq və reisizm eləyə bilir ki, burada özünü göstərə yavaş-yavaş. Təbiətən. Bəli, yəni yavaş-yavaş bir necatpərəstli, ırqçılıq formalaşır burada ki, siz məsələn, o kimidir bunların bir dənə çox güclü nevisəndələri vardı, yazarları vardı ki, neçə vaxt bundan qabaq da Təbatəbayı demirəm, o birisi Doğuluya Təbatəbayı. Hər halda o da məsələn bir kitab yazmışdı İmtina Əndişə ki, orada siz görürdünüz ki, nə qədər bu vaqəən necatpərəstanə bərxurd eləyib məsələ ərəb ilə və nə qədər yaman-yoz deyir rəsmən. Halin ki bir çox gözəl farsi məsələn iddia eləyib. Çox gözəl. Çünki bunların hünərləri vaqəən budur ki, məsələn o dillərin sərənasırı deyərlər, mürəttəbən təmizləyərlər, çox belə gücləndirərlər ədəbi halətində. Vəli vaxtı muhtəvasını oxuyursan, elə o cür ki, mesela deyirlər, muhtəvası vaqəən bir şahıya dəymir. Çünki tamam rasism در واقع onda münəkkis olunub. Elə o cür ki, Təbatəbayı da bir rasismi در واقع münəkkis edirdi. Hər halda məsələ budur ki, o mesela bunlara bu hissi verir ki, biz əgər kəsilmişik o başukuh keçmişdən, illəti budur ki, bu mesela geri qalmış ərəblər, bu geri qalmış Türklər, bunlar gəliblər bu məmləkətə və bizim aramızda bunlar hail olublar. Və indi biz nə cür gərək bunları həzm eləyək öz nasyonalisti teorilərimizin içində. Bu bir şeydir ki, mən fikir edirəm, çox önəmlidir və budur ki, vaxtı mesela ziyalılar bu məsələlərə fikir vermirlər o zaman, gələn seri eləyə bilək bunun üstündə duraq və bunun üstündə neçə dənə ziyalıların və yazarların çəkək ortaya bəhs eləyək ki, nə cür fəlsəfə düzəldirlər necatpərəstliyə, nə cür fəlsəfə düzəldirlər bu məmləkəti در واقع verana qoyurlar və yoxa çəkirlər. Bu çox cəlibdir mənim nəzərimə, çox maraqlıdır və inki bu heqarət ki bunlara əl verib, bu heqarət hissi ki bunlara əl verib, nə cür bunu gərək cübran eləyərlər o mesela dil sahəsində, o teori sahəsində. Belə mən fikir edirəm bunun üstündə olar ki, gələn seri danışaq və çox da bilirsiniz də bu məsələ İranda alan şeydir, mesela nə deyirlər, gündəmdədir. Çünki millətlər də vaxtı çox ayıqdılar, çox bu məsələnin üstündə fokus var və
yazarlar bunun üstünde durup, mesela biri de Ağay Mustafa Vəziridir ki, kitabın siz bilirsiniz ki 30 il bundan qabaq bu kitap çıxıb ingilis dildə, amma montaje Böyük bir boykot olunubdu İran'da. Bəli, özü mənə deyirdi ki, çünki mənim teorim ya mənim mesela o yaftələrim, o şeylər ki mən tapmışam, ələ gətirmişəm ya bəhs eləmişəm, bunlar o müəssisəyə İranşinasi ki qərbi ölkələrdən var, onların xoşlarına gəlmir, onların məzağına xoş gəlmir və məni kamilən boykot ediblər və hətta deyiblər ki, bu ehtimalən əslən İrani deyil ki məcbur olub bir müqəddəmədə o kitabın mesela ikinci şeyinde intişar tapıp, ikinci intişarda mesela orada yazıp ki mən anam Fars'tı ve bu mesele değil ki çünkü Fars deyirəm mesela bu meselelere toxunuram. Mesele budur ki bir cür idalətsizlik mən hiss edirəm bu intizamda ki siz İran adına mərdumun məruz bu idalətsizliğə onların dilini kəsirsiniz, onların hüququnu kəsirsiniz. Kitabı da həmvətənlərimiz bilməyinə görə o titri də fikir edən İran milləti xiyali. Milləti xiyali, bəli. Onun üstündə də mesela o çox qəşəng iş görüb və ondan sonra bəzi kitablar çıxdı. Məsələn Dislocation fikir edirəm. Furux xanım, mən çox üzr istəyirəm burada bir nizah olsun ki, sizin çox böyük tənqidiniz var və Azərbaycanın o ziyalı qurumuna ki, məmulən istinad gətirirlər mərkəzdə çap olan, nəşr olan kitablara ki, o teori ki, məmulən pafşarlıq edirsə, onun üstünə durursa ki, Azərbaycan gərək Güney Azərbaycan bir ziddi hegemoni qamətində zahir olsun. İndi Mustafa Vəziridən işarə eləyəndə bizə də özü ilə bir nəqiz da, ziddi nəqiz olur. Amma mən kitab üçün vaqifəm, bəzən bunların özlərindən olan ki, özlərini ifşa edirlər. Əsas eləyəm ki, bir balaca eləyə bilir bizim millətimizi, yəni Güney Azərbaycan, türklər, ərəblər, başqa xalqlar bilsinlər ki, seri onlar özləri deyirlər. Yəni o şübhə ki, bir Azərbaycan türkü məsələn belə bir məsələyə toxunubdur ki, İranı bir vahi millət görür və belə bir tərif edir və kitabda çox belə gözəl həm tarixən, həm də müasir tariximizə zəncəli onları bəhs edir. Bir dənə Fars dilli bu insan bu müvərrixdir və yarı در واقع Farsdır və o da aslında mühim deyil. در مکتب دیگران باید آموخت. Ama mesele budur ki biz tembelleşmeyek özümüz. Yani inki işi tapşırmayaq buna, ona ve fikir edək ki o birler bizim işimizi görecekler. Yok, hiç kes benim işimi görmeyecek. Hiç kes bana göre kitap yazmayacak ve biz öz adamlarımız gerek çok aktif bu mübarizlerde şirket edirlər. Mesela الان خب mesela axır dəqiqələrdir mən bir dənə nəqdim var. O da budur ki siz baxınız bu etirazlar ki keçən il oldu və Azərbaycanda neçə dənə qız şəhid oldu, çox cavanlar çıxdı, eşya xiyabanlarda vardı, zindana getdilər. Belə bəhs oldu bu ümumi fəzada, məqalələr yazıldı, bəhs elədilər, tənqid elədilər. Məsələn biz Azərbaycandan səs eşitmirik mütəəssifانه. Məsələ elə bil budur ki biz sözümüzü demişik, biz danışmışıq da biz ayrı sözümüz yoxdur, oturmuşuq. Mən şayad pis bunu formülə edirəm ya bəyan edirəm. Yox, ola bilər Furux xanım, mən bu cür deyim. Yəni bir siyasi faal kimi ola bilər mən bunu deməyəm özümə alan ya bir vəkil müdafiə kimi də istəmirəm bu suala cavab verəm. Yəni siyasi toplumun içindən çıxan bir şəxs kimi. Məsələni sirfən siyasi görəndə, yəni vəchi qalib siyasi bir cəmbəş olanda belə bir afətlər də eləyə bilər bizim toplumumuzda vurud eləsin. Yəni və sizin tənqidinizi mən şəxsən özüm qəbul edirəm ki, əgər məktub olunan, əgər hədisdən tutaq, aylardan tutaq ta o mübariz qızımız ki, Ərdəbildə o suudi oxumadı, imtina elədi. Təbiətən biz Əsra Pənahını tutaq, biz eləyə bilirik bunların təbarından tutaq, təbəqatı yanaşmalarından tutaq, Azərbaycanı vaqavi eləyək, asıb-şinası elə. Təbiətən qolların çırmayıb bu meydanda zəhmət çəkənlərimizi təbiətən tələb olunur ki, belə bir
məktub olunsun, tarixi olsun ki, biz gələcək nəsildə təbiətən bu mübarizədə, gələcəkdə bir keçmişdə bir sünnətimiz olsun ki, gələcək mübarizələrimizdə təbiətən sivildir, mədənidir və bir otonomi tələb ediyor və otonomi istiyor. O da təbiətən fikir edirəm ki, bu bir boşluqdur. Mahmud bəy, məsələn siz baxın Muhammed Emin Rəsulzadə وقتی که ایراندا بیشتر فعالیتی vardı gelirdi meşrute döneminde İran'da روزنامه تأسیس edilir hatta Farsi ya Türkçe yazıyor tercüme olur ihtimalen makaleleri bilmiyorum ولی görürsünüz ki ne kadar aktif bu meseleye reaksiyon gösterir çünkü sözü var yani tahlili var tahlil deyir tahlil verir ولی Azerbaycan'da bir halet var bir grup var ki çok mukallitdir yani her ne merkez değil o değil her ne merkez değil o değil pes bizim ziyalılarımız da orada oturuplar aslında no problem biz onlara iktida edirik ve o eğer ki ağzını açar mesela 3 kelime danışa bunlar onu dadar tuturundan her yerde elleşirler ki paylaşırlar böl delirler büyük elirler ve usulen özlerinde tolid yoktur bu bir vakiyettir ve bu Azerbaycan'ın afetidir çun mukallittiler fakat و علشیلر که به اصطلاح بیر خردا yer حتی منو برسن bu اقتصادهای کوچک اسکاندیناوda var bunlara deyirlər ki bir xırda yer biz bazar cahanda özümüzə tapdıq və özümüzü yerləşdirdik. İndi bizdə də bir belə qrup var, bir belə mesela cəmaət var ki ziyalı deyirlər əslən. Yəni tərəf fəqət müvəzzədir, tozih eləyir onların tolidatını. Vəli mən ehsas edirəm bir dənə də ruhiyyə var ki elə bil bizə mərbut deyil. Amma mənim nəzərimə bizə çox mərbut deyil. Hər ittifaq ki İranda düşür. Təbii. Çünki bizim zəmindir ki biz orada mütalibə istiyor ya mübarizə qabağa aparıyor. Təbii. Və biz gərək ki öz ziyalılarımızı meydana yollayaq. Mən o adamlara əslən üst tutmuram ki tərəf qeyri-siyasidir. Yəni əsas məsələsi siyasət zat deyil istəyir. Məsələn bilmirəm bəzi şeyləri fəqət gətirir orada tərh eləyə yox. Məsələn elə o siyasi adamlardılar ki sən hər mərhələdə, hər səthdə ki fikr eləysən, yaza bilirsən, gərək yazasan və bir cəmaət gərək yığışa bir-biri ilə bir yeri aça, bir sayt aça. Məsələn elə bu milli fəallar, öğrencilər bunlar qoşularlar və yazarlar və bir-birlərini təşviq edirlər. Və اینکه biz fəqət Türkçe yazırıq, bu mənim nəzərimə bir mane olur bana. Yəni sən əgər Türkçe yazsan, o birlər oxuya bilməzlər. Vəli həddəqəl budur ki, Türkçe yaza bilərsən, vəli Farsıda tərcümə eləyəsən, məsələn saytın içinə qoyarsınız. Və اینکه fəqət biz xəbər pəxş eləyək, əxbar qoyaq, ifşagəri qoyaq. Bu mən fikr edirəm bu yeniyetmələri ya cavan nəsli irza eləyə bilməz ki her halda bize düşünürler bir miktar başları burada orada değil dünyanı rəsəd edirlər. Bənabərin mən indi istəyirəm deyəm ki mən bu istemarı daxilidən ki danışırdım. Burada indi zihinsal istemardan danışdım. Bəli. Kültürel istemardan danışdım. Dəqiqən bunun peyvəndi vardı. Vaxtı biz etimad və nəfsin öz güvənin yoxluğundan Güney Azərbaycan gəncliyindən dünənlərdə biz öğrenci hərəkatına görə söhbət elədik, verilişimiz var idi. Və ümumən Azərbaycan intellektual ziyalısında bu özgüvən nədəndir yazdı? Ya təbliğatçısan, reklam eləysən, mərkəzdə olan düşüncələri təəssüflə mən Clubhouse-da da bir seri bir tədad Güney Azərbaycandan qoşulmuşlar, söhbət eləyirlər. Azərbaycan mehvərli bir əndişənin üstündə, tolid-i muhtəvanın üstündə, kitab üstündə bir bəhs getməyib. Mütərciman ya tərcüman o qoftaman etdi, hələ bu cümlədə Farsi olsa, yəni translate edirlər mərkəzdə olan gedişatı və gəlirlər deyirlər ki, biz Azərbaycanlılar hardır. Amma ki, mən əsas edirəm ki, bu son söhbətlər ki, siz buyurdu söhbətlər zəvar edir. Bunun müstəqim ilgiliği vardı, müstəmləkəçiliğə məruz qalan bir millət ki, məşrutədən bir yana vaxtı istemarızədə bir toplumdan, iqtisadiyyatından söhbət ediyor. Zehnisal və zehniyyəti də istemarızədədir və bu istemarızədəlikdən qurtulmaq, qutarmaq hansı prosəni tələb edəcək, hansı rəvəndin içində hansı şəxsiyyətlər eləyə biləcəklər, nəqş oynasınlar ki, yenidən Azərbaycan o keçmişdə olan o caygahını eləyə bilsin, əldə etsin, o durumun eləyə bilsin ki,
bazxanı eləsin. Əlbəttə burada mənim yadıma da düşdü. Deyirlər çünkü siz özünüz yazıbsınız, o yüzden diyeyim. Siz bir güzel bir makale yazdınız. برای الناس حدیث اسرا و کسانی که از پی میآیند. belə bir məqalə idi ki, bizim işimiz, Məhbub bəy, bizim işimiz çox uzun, çox ağır, çox çətindir. Çün در واقع bir milləti ki, belə siz qırıbsınız, belə assimilasyona məruz qoyubsunuz. Vaqiət budur ki, bu millət çox müqavimət eləyib. Yəni buna mən əhsən deyirəm, afərin deyirəm Azərbaycan millətinə ki, bu assimilasyon ki, ən güclü assimilasyon Azərbaycana gedib, mən fikir edirəm. Çünki o digər mərifətşünasanədir. Azərbaycan çox müqavimət eləyib və öz dilini qoruyub, bilmirəm, öz varlığını qoruyub, əlləşib ki, öz kimliyin sabit edir və bu məsələ kimlik falan, indi bilirsiniz də, mərkəzdə hoviyyət tələb buna deyirlər. Mən heç müşkülüm yoxdur deyərlər hoviyyət tələb, bəli hoviyyət tələbi deyil Azərbaycanda. Məsələ çox bundan dərindir və bunlar bir məsələdir ki, biz həm danışmışıq, həm gərək danışaq der vaxt bunlar. Və Azərbaycan çox təqlidgərayana bir baxışdır ki, hoviyyət tələbiyə və təəssüflə Furu xanım, illər boyu siyasi mübarizədə nəqş oynayan şəxsiyyətlərimiz də vaxt hiss edə özlərini tanıtdırarlar mərkəzdə, ya mediada hoviyyət tələbi Azərbaycanı. Azərbaycan bir istəyi vardır, yəni bu istəyi bir mübarizə sünnətindən asılıdır və bir zəmini vardı. Bir bəstərin içində Güney Azərbaycan hüquq tələb edir ki, bu günləri fikir edirəm ki, bir zəmin oldu. Biz yavaş-yavaş gələk yetişəcəyik bu daxili müstəmləkəçilikdən bir background oldu, bir zəmin oldu və təbiətən biz çalışıyoruz verilişlərimizin axırında. Furu xanımın bir tövsiyəsi vardı ki, bir 20 dəqiqədə axırda sonda İrana bir baxaq və İranın məsələsi və Azərbaycanın məsələsi təbiətən gələn verilişlərdə də elə bu minvalda biz qabağa gedəcəyik və rəliyyəmiz də belə olacaq. Furu xanım, artırmağa söhbətiniz vardı, buyurun və sizin söhbətlərinizlə verilişimizi bu günləri yekunlaşdıraq ki, gələn həftədə söz çoxdur, dərdli yox və nə yaxşı ki, siz varsınız və bəhra aparıyorsunuz sizdən. Buyurun. Sağ olun Məhbub. Məsələ budur ki, mən keçən dəfə ki, o elamiyyə kargərini oxuyurdum burada, bəyaniyyə kargəri. Dedim, ərəblər vakunuş göstərdilər, başqa millətlər 2-3 dənədən çox, 5-6 nəfər vakunuş göstərdi. İntizarımız var ki, Azərbaycan ki, öz müqəddəratını istəyir əlinə tuta, əlinə ala və istəyir hər halda ya otonom, ya bilmirəm, istiqlal, ya federal, konfederal, hər halətdə istəyir ki, öz ayağının üstündə dura. Bu savaşlarda özünün kənara çəkməməlidir və məcburdur ki, vakunuş göstərdə, məcburdur ki, reaksiya göstərdə. Huzuri olur, bəli. Yəni, huzuri gərək olar. Çünki bilirsiniz, Azərbaycan bir halət olub, hər yerdə, yəni, huzuri yoxdur və reprezent qəşəng halətdə olmur. Və onlar da ki, istəyirlər Azərbaycanı reprezent edərlər, çün ayrıdırlar, çün o həstə əsli ya o camiədən ayrı düşüblər. Orada eləyə bilmirlər vaqən. Odur ki... Yox, eləyə bilirlər, Furu xanım. 250 Azərbaycanın çəkdiyi zəhmətləri təqdim edirlər mərkəzdə oturan intellektuallar. Elə onlar ki, içəridədirlər. Mən mütəəssifəm, vəli onlar çox vəzifələri, yəni yük onların çiynindədir. Çünki onlar rəsəd eləyirlər. Bu dərdi, baxız, mən hərdən Azərbaycan vəziyyətinə istəmirəm girəm, inanınız. Çünki nə cür deyirlər, farsisi budur, az dərd به خود میپیچی. Yəni, vaqən bilmirsən, nə cür bu məsələyə sən gərək yanaşasan. Çox kompleks məsələdir, çox piçidə məsələ olub, çox böyük, yəni موزل olub əslən. Mənzurum teorik mərifətşünasana, siyasi və adam yoxdur. Yəni rəsmən o tim ki sən axtarırsan ki, görərsən ki, müşavirə alarsan, danışasan, hətta rahnəmayı verərsən, rahnəmayı alarsan, bunlar görürsən yoxdur. Və məmulən istemarda, bu axır sözüm olsun, istemarda deyərlər ki, əvvəl bunların bədənlərin biz fəth edərik, yəni tutarıq bunları, esarətə tutarıq, sonra bunların beyinlərin biz esarətə tutarıq.
bu əslən bir şeydir, bir rahnəmayidir, bir به اصطلاح dəsturaməlidir ki, siz dəftərçələrdə bu əfsərlər yazıblar müstəmrələrdə. Yəni bu çox önəmlidir ki, sən özü o halətdən rəxvət, o kesillik, o hər şeyə sən toxunarsan, sən nə faydası var, bu halətdən özü çıxardasan və çox güclü girərsən. Tənbəllik, infial, elanı təfavütü. mucize eləyəsən, hər şeyə görə elan mucize eləyəsən. Yəni çünki sənin sərniştündür burada rəqəm yeyirələn. Hər şeyə, hər addım ki atırlar ya hər mövzu ki ittifaq düşür, mən intizarım var, vaxtən güdürəm ki bir reaksiya görəm. Və bu ki yoxdur, ya məsələn tweetdən, bilmirəm burada, orada ya Facebookda, bu yaxşıdır. Yəni 1000 dəfə də demişəm, bu o təhlil, əmiq təhlilin yerini tutmaz və bu çox mühümdür ki, bu nə deyirlər, kəmkari ya ehmal ya bitəfavüti, bi'etinai hər nə var, bunu biz həll eləyək bu cür. Çox sağ olun Məhdud bəy. Çox sağ olun Furu xanım. Sağ olun həmvətənlərimiz ki, bizimlə oldunuz. Gələn həftə cümə günü bir daha sizin qulluğunuzda olacaq. Bu daxili müstəmləkəçilikdən söhbətimiz davamlı olacaq və təbiətən reysizmin nihadinə olmağı Fars millətindəki yöneticidirlər, bunlar da mərkəzdə vardılar. Hakimiyyətdən söhbət edəndə, tamamiyyət ərzdən söhbət edəndə, İrançılıq ya nasionalizmi İrandan söhbət edəndə bunların irtibatı müstəmləkəçiliklə və daxili istemarla nələr ola bilər? Bir piş zəmini idi, bir background idi, bir zəmin idi, bəstər idi ki, bunları bir söhbət elədik. Gələn həftələrdə də çalışacağıq ki, Sayın Furu xanım əsas buradan daha çox eşidək və verilişlərimiz belə davamlı olacaq. Bizimlə qalın, günah sevənə qalın.